Baş sponsor Rio kokteylleri. Sponsorlar Oba Marketler Şebekesi. Milli Dad Xəmir Məhsulları təqdim edir. Hanımlar ve cənablar, Büş düşün aparıcıları, Aşbaz Abbas, Aşbaz Firuz, buyursunlar! Ne oldu yine? Vay vay! Əziz izləyicilərimiz, Rio kokteyllərinin baş sponsorluğu ilə Büş düş başladı! Harada dayı? Sən zaman bunu yola sağ getsin də. Mən sən başa saldım da. Qardaş, bir xəbər elədi onun buranda da. Bir dənə xalama görə ilişib qalmışam. Mənə bax, sən xalan dəlicinli olaraq onun əlindən. Bu elə hər gün ondan iki dəfə vursa. Nə iki dəfə, üç dəfə? Gecəsi yox, gündüzü yox xalamın. Xalon, nə məcburdur bununla yaşamağa? Boşansınlar da. Bugün yenə də maraqlı yeməklər bişirəcəyik. Qeyri-adi yeməklər bişirəcəyik. Kesin de açıq biraz qan qaraçılıq olmuşdu. Niyə? Olur da indi Firuz usta. Niyə? Niyə? Mən niyə? Nəsə. Niyə Firuz usta? Yaxşı da, yaxşı, yəni yaxşı ya, yenə başladı. İndi olur da qan qaraçılıq olur da. İndi biz aqsaqqalarıq, bu cavan uşaqdır. Biz bu cavanlara dəstək olmalıyıq. Cavan futbol nə idin sən? Futbolager. Bu futbolagerlərə dəstək olmalıyıq. Qoy bunlar da irəli getsinlər. Qoy, bunlar da tez-tez efirlərdə görsənsinlər. Bunlar nə qədər çayın qırağında, dərənin dibində, nə, dağın altında, dağın böyründə, dağın dalında özləri üçün bişir-düşür eləyəcək. Qoy, çıxsınlar efirə, qoy, tamaşaçılar onları görür, tanısınlar. Bugün yenə də gənc nəslin nümayəndələri ilə köhnə 90-cı illərin məşhur aşbazları yarışacaqlar. Yəni, gənc nəslinlə köhnə nəsil. Mənim çağımda futbolager Zahir Bala, mənim solumda dostum, çiğin-çiğinə çalışdığım yeməklərin qızdırılması üzrə mütəxəssis və vaxtı keçmiş yeməklərin yenidən bərpası üzrə mütəxəssis Firuz usta. Məni niyə elə təqdim elədin? Özümü uzun uzadı belə deyilsən, məni niyə elə... Düzdürəm, sən o 10 gündən qalmış kotletləri neçə dəfə onlara, nə bilim, qazlı su mu qatıb onları biraz yumuşatmışsan, sonra onlar kotletdən dolma bişirmişsən. Nə olar, gələk efirdə deyəsən. Bu verişi olsun da bizim tamaşaçılar efirdə baxır. Efirdə baxmayanlar da YouTube kanalımızda baxsın, izləsin, hamı görəcək ki, günah kimdədir. Kim necə aşbazdır, kim necə yemək bişirir, yeməkləri kim yandırır. Biz əhvalımızı görəmürük, çünki bizim əlvan qrupumuz var. Əladə əhvalımız! Vay, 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 vay! Thank you.
bala, biz her zaman gençlere destek olduğumuz için yine de seni eşitmek istedik. Bugünkü yemeğden danışaq, ne hazırlayacak? Biz bugün danadan bastırma, dana kabrıqasından bastırma pişirəcəyik. Ha, bu hansı bastırma? Bastırma? Aha. Bastırma yani bu yalan danışacağız da, o mənada. Ha, yox, bu ört bastırma deyilmirik. Yani şey deyil, o bastırmalar olur, böyle toylarda verilir. Yok, onunla... Xeyr, xeyr, bunun için yer qazılır. Yer qazılır? Bəli, bəli, bəli. Buna xüsusi ədviyyatlar vurulur. Xüsusi ədviyyatlar vurulduqdan sonra yaxşıca bağlanılır. Aha. Ki torpaqla təması olmasın. Ondan sonra yaxşı torpağa bastırırıq və bir 5 saat, 6 saat bişməyini gözləyirik. 5-6 saat. 5-6 saat. Bu saat. Çox qədim bir usuldur. Yəni ki, evlərdə, çöldə, bayırda da bunu edirik. Qədim nə qədər, məsələn, bir daş dövrünə zada gedir? Qədim deyəndə, yox, daş dövrünə getmək biraz yalan olar, amma babalarımızın babalar vaxtından gəlir. Çünki çobanlar daha çox bişirir bu yeməkləri. Dağda, bayırda. Əla. Biz indi, bu günləri bunu yoxlayacaq. Biz mən sənə dedim də, sən də bir... Neyiniyim? Bir qabarqadan zatdan alaydın da, buna bu, toyuqla eləyəcəyik biz də. Toyuqla delmək olur. Olur. Olur, olur. Niyə olmur? Biz... Əsas bastırma olsun. Ha, heç zamanda biz toyuğu bastıraq. Toyuğu bastıraq, bəli. Toyuqla eləyəcək. Bəli, biz sən yumuşaq ətə daha çox üstünlük verdiyimiz üçün bugün biz toyuğu bastıracaq. Nələr istifadə olunur bu yeməyin hazırlamasında? Dağda, bayırda bişirildiyinə görə çox da ərzaq lazım deyil. Adətən ən çox ədviyyatlar daha çox vurulur bu istifadə olunur. Ədviyyatlardan kəş liyotu, damaq zövqünün, kəş liyotudur, nanədir, pul bibərimiz var. Ondan sonra, bəli, bəli, pul bibər. Sonra dünyaca məşhur olan rozmarin bitkisi var. Rozmarin. Rozmarin. Yeah, rozmarin. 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 Bəli, rozmarin bitkisi. Əlavə olaraq da sarımsaq istifadə edəcəyik. Sarımsaq. Mən onların içində bir dənə sarımsağı tez bazar həll edə bilərəm. Ən qısa zamana sarımsağı mən əll eləyə bilərəm. Darıxma da. Amma rozmarini mən sənə necə söz verim? Rozmarin indi şey deyərdim, onu başqa bir şeydən hazırlayıb. Yoxdur sizdə rozmarin. Bizdə evdə olmalıdır. Evdə olmalıdır, şkafa baxarız. Bizdə evdə şkafda var. Mən ən çox rozmarini görsən, qonaq zat gedəndə belə maşında zatda qoyuram ki, onun qoxusu maşının içində yayılsın. Belə sən deyən çox istifadə eləyən deyirəm. Sarımsaq məndə var, siz sizə... Ay, varımız, narahat var, sarımsağımız var. Nəyimiz durmasa, sarımsaq var. Sarımsaq var, başa düşdüm. Sən narahat olma da, rozmarinsiz də biz kesinə bilərik. Nə lazımdır, hər şeyimizi almışıq. Bütün məhsullar artıq süfrəmizdədir. Bu məhsulları da almağa biz hara gedirik? Yenə deyib üzüm. Bu məkan insanın cibinə birbaşa qənaət edir. Düz. O, bu məkan. Düz. Bu məkanı hər bir yerdə görə bilərsən. Hər bir küçədə, hər bir məhlədə görə bilərsən. Bu məkan yaxın qonşudan da yaxındır adama. Bəli. Bilmədiniz? Neç bilmirəm. Bu hər olacaq, hər olacaq. Bu olacaq Oba Market. Oba! Oba! Nə oldu? Gördün? Obada qiymətlər hər dəfə yenilənir. Hoppa! Hoppa market! Biz də bütün məhsullarımızı obadan aldıq və biş düşə başladı! Yaxşı da. Hər dəfə eyni şey deyir, hər dəfə eyni şey deyir. Başlayaq. Mənəmə Abaz. Toyuğumuz Abaz. Bəriyən. Mən ət almışam, ha. Özüm bayaqları səsimi çıxarmadım. Ay səni, sən bilirsən nəsən. Ət almışam, bəs niyə deyirsən ki, ancaq toyuğumuz var? Qardaşım dedi ki, bu sirr olaraq qalsın. Onun aldığı ətə baxım. Sonra fikirləşim ki, biz nə almışıq, amma mən aldığım ət ondan qəşəngdir. Şəng ət almışam, bilirsən nə? Yüksək səviyyədə. Uğurlar, uğurlar. Bu da nəsə böyük görsənir, onun da aldığı qabırqa böyük. Mən də ondan da böyük qabırqa almışam. Hələ bax. Nə olur? Haradadır bəs? Deyə açmışam, orada ağacdadır. Ağacın? Sərində. Hə?
deyirəm, apararları bir dəm, onu öyrətinlər atam. Eşi, yox, nə aparmam? Dəli sən nə aparmam? Mən uşağam, bilmirəm, nə inirəm? Yanına bir dənə yekə alabay qoymuşam. Nə olur? Mənim, nə? Bilin, nə? Sən heç nə demə. Sən heç nə demə. Mən sənin gözümə baxanda bilirəm sən nə demək istəyir. Sən demək istəyirsən ki, külü qoyum sən təpüvə. Sən deyirsən gürəyində, quzunu qurda tapışırmışsan. Sən demək istəyirsən ki, külü qoyum sən təpüvə. Alabay orada ət saxlayar, onu demək istəyirsən. Narahat olma. Mən gedib əti gətirdim. Əti gətir. Mənə 5 dəqiqə vaxt ver. Əti gətir. 5 dəqiqə. 5 dəqiqə mənə vaxt ver. 5 dəqiqə mənə vaxt ver. Mən infarkt keçirdəcəm, amma bunu istəməyə. Usta, yaxşısan? Salamatçılıqdır, hə? Narahat olma, narahat olma. Bu deli bir ağızımı güdürür. Abbas. Hə, gətirdin nəti? Sən düz deyirsən, alabay ət saxlamaz orada. Belə qusoq da qoymayıb, hamısı bütöv götürüb aparıb. Buna çəb eləyəcək. Aparıb, hə. Böyle idi, yarısın koya idi, yarısın apara idi. Bakma, ya. Bakma. Alabay idi, o kanacağına bak. Götürüp neyleyse... Neyi neyesin? Böyle bilerdi, yarısını saklayabilirdi. Ne oldu, hemen neyini mi? Hemen neyini mi? Alabay, ben neyini mi? Gel ben buraya. Hala gelme. Hala gelme. Gel. Əslində, məni Firuz vurmadı. Belə deyim də, Firuz heç məni bura da bilməz. Onun başı isim deyil. Mən elə ki, Firuzu vurmaq istəyirdim. Altdan yuxarı bir dənə çənəsinə vurmaq istəyirdim. Həmən dəqiqə necə oldusa, Firuz geri çəkildi. Mən onu vuranda öz çənəmə vurdum. Biraz balaca yüngül. Elə ki, qabaq dişim çartladı. Bəyəm özü özünü döyən adam görməmsiniz? Bu, Abbasdan danışım sizə. Demək bir dəfə kartof alıb, bir meş ox. Biraz qabaqda görüb ki, 20 köpük ondan ucuz var. Əsəbləşib, özü özün çəkib kolluğa. Nə tər özü özün döymüşdüsə, qonşular gəlib onun özünü özündən güclə almışdır. Bu belə adamdır da, bu belə insandır. Mənə var, necə həvəsdən işləyir? Zaman oğlan! Nələ taqqa turuq salmışsan orada? Ədəbiyyatları hazırlayın. Ədəbiyyatları hazırlayın. Hazırlayın. Verirsən. Yox. Yox. Ey bax, narahat olma. Ati alaba yaparsa da bu toyuqdan super bir dənə bastırma eləyəcək. Niyə eləmirik ki? Yiyərsən, bir dadına baxarsın. Yox, mən yeməyəcəm. Necə? Mən dietadayım. Dieta, pəhriz. Pəhrizdəyəm. Hə, sən canan, biz aşbaz adamları. Bizim üçün nə pəhriz? Bişirəcəyi yiyərsən də. Yox, yox, üzvürmə, xayş edirəm, diyet alayım, pozma. Açı, birincisi toyuq əti diyetik yeməkdir. Balıq kimi bir şeydir. İkincisi də ki, sən niyə narahat olursan? Bizim gül kimi sponsorumuz var, Milli Dad. Buna bax. Bax, bu lavaş pəhriz lavaşıdır. Nə qədər istəyirsən yiy. Milli Dadın... Kalori... Sıfır. Pəhriz lavaşı. Mənə bundan lazımdır. Bak, bu pəhriz lavaşından. Mənə bundan lazımdır. Bak, mayasız, qatqısız. Buna bak. Saz lavaşı. Yup yumuşak, pambıq. Hələ buna bak. Kürə lavaşı. Kürə lavaşı. Pambıqları pambıq. Hələ bunlara bak. Həngər. Hazır. At suya qaynat. Əriştə. Əriştə. Çiğ kəmirər var burada. Əla. Ona görə narahat olma. Bundan götürərim gedəndə. Gedəndə yesən amma yiyərsən də. Yiyərəm, bir yiyəcəm. Heç narahat olma. Pəhrüzün elə qaydasında da gedəcək. Vəssalam, vəssalam. İndi isə mən yeməyin hazırlanma qaydasından sizə danışmaq istəyirəm. İlk olaraq sarımsaqlarımızı balaca-balaca doğramağa başlayırıq. Təmizlədiyimiz sarımsaqları 4 hissəyə bölürük. Ondan sonra 4 hissəyə böldüyümüz sarımsaqları da ətin üzərində çəkdiyimiz yerlərə yerləşdiririk.
Başlayırıq yavaş yavaş 4 hissəyə böldüyümüz sarımsaqları ətimizə yerləşdirməyə. Bu sarımsaq həm ətə dad, həm də gözəl qoxu verəcək. Ondan sonra isə başlayırıq yavaş yavaş ətimizi duzlamağa. Və pul biber. O qardaş elə bilir ki, bizdən yaxşı bişirəcək. Öyle bak. Əsas sarımsaqları xırda-xırda doğrayıram. Biz de öz ədiyyatlarımızdan bura. Gözün o tərəfdə olsun, gör ne edir. Ədiyyatlarımızı bura. Bəh, bəh, bəh. Oy, oy, oy. Sonra isə dediyimiz rozmarinləri, yenə o çərtdiyimiz İndi isə əti yağlamaq üçün İtaliya məhsulu olan Miyadın 100% təbii qarğıdalı yağından istifadə edirik. Və mən bu yağı hər kəsə tövsiyə edirəm. Çünki 100% təbii və keyfiyyətli yağ olduğuna görə məncə hər evdə istifadə oluna bilər. İndi isə ətimizi bükmək üçün kağız və folqadan istifadə edib əti bükəcəyik. Çekiliyordu bir daha onda diye. Miyad yağından bizde de var. Asit İtalyan keyfiyeti ya. Bela. O bela, öyle bela masaj edersen bunu. Oy oy. Merhaba. Nasıl dolduracak onun içine? Yok yok. Evet. Lazım olan da göz doldurursan hele. Bir dakika oğlum daha sen de. Her şeyi vurduk. Merhaba bükel gel gel. Masaj elədin. Hoppa! Qoy bura. Qoy bura. Qoy bura, toyuqa. Bunun kürəyini də biraz masaj edeyim. Ay canım. Hop. Keçən dəfə sən belə qardaşsan da, dedim ki, bir dənə kürəyimi qaşı ona eləmədin. Toyuqu gör necə masaj edirsən. Əşi, bunu yiyəcək də bu yumuşaq olmalıdır. Hale, hop. Büştük hemen kağızdı da, düz dön. Hemen kağızdı da. Hemen. Sonra indi bunu. Halkamız da var. Halkamız var. Yede bastırak. Yedey. As. As bunu yedey. Yedeyen daha sattı. Ne oldu bu? Niye böyle? Bunun içinde ne de bunu? Bir tane çömeleyebilirsin. Bir dakika. Bir tane halkada problem var. Kalan her şey kaydasın. Bizde problem yok aslında. He. Hiç problem yok. Koy bura. Ben açın as. Koy as. Aha piş. Piş, geçen geçen piş. Geçen geçen piş. Bir yemeğe çıkacak, bir yemeğe çıkacak. Gedeyi bastırak. Hoppa! Hazır. Gedeyi bastırak. Gedeyi. Yetti. Gelin. Hoppa!
Bastırma ne bastırma? Ah! Ay can ay can. Kaldır. Bilay. Kaldır. Vessalam. Kaldır. Ha, sessiz. Yavaş. Sessiz. Göresen o bir ustan inir. O genç ustan inir göresen. O şimdi göreceği kimin yemeği tadı olacak. Esas adviyat da öyle. Beli. Esas alın duzudu, alın duzu. Alın duzu, düz düz. Düz düz. Doldur. Doldur. Ver bana. Ay sana. Aha. Ay. Ay sana. Görüm indi bu bastırmanın kabağında. O dayanabilecek, dayanabilmeyecek. Aha. Vəla söhbət oldu. İndi görəyim onun bu buydana bastırdığı o dana qabırqası var. Hə. O dadlıdır, yoxsa bizim bu buydana bastırdığımız toyuq. Qulaq as, hansı dadlı olacaq? Abbas, gör sənə deyirəm. Bu bastırma məndə birinci dəfə deyil. Mən keçən il bir dənə hündüşka bastırmışdım. Hündüşka bastırmışdım? Hə, altına onda yumurta qoydum, bastırdım, qəşən balaları çıxdı. Mənə. Nədir o? Mənə. Nədir o? Dur. Ne olup? Dur gedek. Ne kadar dur gedek? Dur gedek. Siz benim rayonda hündüşkan gaz ördeği bastırmam mısınız? Hündüşkan yumurtasını ne vaxtdan torpaqda bastırırlar. Sen baş işleyir. Ha? Sen baş işleyir bunu da efirde danışırsa bir haber edersen bize. Koy merhaba bu biçtin. Ha? Gide biz verişimize aparak. Bu burada biçtin. Gül kimi gelmişti. Yaxşı, qanımı qaradma. Əsas odur ki, bastırmalarımızı qoyduq yerinə. Bastırdıq yüksək səviyyədə. İndi sən görərsən, bastırma necə olur? Sən görərsən, görərsən indi. İndi deyirəm ki, bir balaca o necə ki, bastırmalarımız bir şeylə hal-hazırda hazırlaşır. Balaca bir dənə belə qəşən gülməli söhbət edeyim. Eləyək. Bu yaxınlarda başıma gəlir. Ha, yenə sən. Firuz aşbazın başına o qədər maraqlı hadisələr gəlir ki. Yox, bu təzə söhbətdir. Lətifələrə çevrilir. 15 gün olar ya olmaz. Aha. De görüm. Demək Abbas. Aha. Evdəyəm. Aha. Nəsə oturmuşam divanda. Aha. Qarmonum da yanımda. Birdən qapı döyüldü. Aha. Açdım gördüm canavar. Canavara bir dənə təpik. Getdi dəydi divara. Aha. Nə olur? Sən nə danışsan? Təzə başıma gələn söhbətdə o danışıram. Ha, ki. Nə olur? Sən cümrün. Ha? Nə cümrün? Nə üzvə gəlmək? Sən nə danışsan? Uşaq olmusan sən? Niyə uşaq olmusan? Yox, Tamara Tamara tat qızı bəlkə. Yox, nə Tamara Tamara? Bura nə dəxli var? Olduğu şeyi danışıram. Ha, bu, ha, onu uşaqlıqda biz deyirdik. Əməlli başdı, başqa gündür. Sənə bir sən sərinləmək lazımdır. Qəşəng sərin bir şey lazımdır ki, özvə gələsən. Sərin məndə. Neyləyəsən sərin? Qarpuzlu, buzlu, sərin bir kokteyl düzəldəcəm. Ha, kokteyl. Qutar da, qutar da. Bizim Rio kimi kokteylimiz var. Nə ehtiyac var başqa kokteylə? Bütün kokteyl növləri hamısı Rio şişəsində. Usta, sən mənə gözləmədin axı. Mən təbii ki də bunun içinə Rio kokteyllərindən əlavə edəcəm ki, daha da möhtəşəm olsun. Ha? Rio da əlavə edirsən. Bəli, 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 təbii ki. Olacaq sərin. Onda hələ olar. Buzlu və sərin. Bəh, içərəm ondan. İçərəm, bəlkə düzəldim. Başla onda, başla. Başla, gəl, gəl. Bu körpə nə inəmək istəyir? Başla, baxa. Hə, bu uşaqlar bizim gələcəyimizdir. Bunlara dəstək olmaq lazımdır ki, irəli getsin. Mənə bax, yekə-yekə danışma. Hə? Sən özünə dəstək verən lazımdır bu dəqiqə. Mən özünə dəstək verən lazımdır. Görmüşəm də. Sən bu dəqiqə sənə bir dənə dəstək verərəm. Əlindən buraxmazsan. İnirəm o qapı dəstəyin. Ad günümə də gətirdim, gördün də. Açılanda adamın əlində qalır. Hə, ay dostum. Görmüşəm sən verdiyin dəstəyi. Turetski idi, Turetski. Türkiyədən gələndə almışdım onu. O cür dəstəyi bəyənmişdim. Nə olsun? Dartan kimi adamın əlində qalır. Dartan kimi. Sən onu yaxşı vurmamısan, yerdən mən nə edeyim? Yaxşı gəldin. Davam eləyin də, keçək kokteylimizi. Yəni gəldik. İlk olaraq qarpusun üstünü kəsirik. Hə.
Onda var ki biz verebilirdin. Ha, o, kesebilirsin on, karpuzu. 4 yere bölürüz sonra böyle atırız. Arzu. Oğlan olacaksan öyle bir şey. 3 tane böyle olur. Öyle olur. Ne kadar lan? Şimdi o kokteyl edeceğiz de oğlan olacak, kız olacak. Ne diyeyim? Gözde de. Bu ne ne? Şimdi arzu tuturuz yoksa ben yiyeyim. Yiyin de. Arzu takı. Ben de yiyeyim. Yiyin ki de. Acıdan çıkmışam. Acıdan çıkmışam. Bak onun karpuzun için ha. Kesti, böldü ha. Bunlar. Geyri adın ne var burada? Aha ne? Aa, bu ne? Peçat değil. Karpuzu böyle qəşəncə əziririk. Əzəndən sonra isə tumlarından artmaq üçün süzgəcdən istifadə edəcəyik. Süzgəcdən? Bəli. Va! Qəşəncə bunun suyunu sıxırıq ki. Hə, yox, yaxşıdır, bilirsən. Sən əzəyə maraqlı bir şey oxşayır. Görürük, neçə verilmişdi, özüm sübut eləyir. İndi isə bunu biraz havadan qaldırmaq lazımdır ki, krandı bura yerləşdirək. İndi altına kranzat qoyaq. Yox, oradan zəhmət olmasa usta saxsı qabı verə bilərsiniz orada. Məllə qulluğa göndərsən. Yox, xeyr, xeyr, oradadır, zəhmət olmasa. Bir əmin kimidir yəqin ki. Bəli, bəli, bəli. Bunlar bizim gələcəyimizdir, ala. Sağ olun, teşəkkür edəm. Ala, görə axırda neyiniz? Çox sağ olun. Görə bunun oyunu çıxardır, görə. Görə, onu da qoydun, aha. Havadan yüksəldə olmaq üçün krandımızı taxa bilək. Nə kran? Krant. O kran, merhaba. Sen belki santexniksən, ha? Gəl bizdə də bu krantlarda, planlarda xarablıq var. Gəl bizim hamamı düzəldə bilərsən. Sən gözün görə axırın nə olacaq? Axırın gözlə. Krantla döv şey. Nəsə bu kranlıq işi olanda mütləq sənə zəng vuracaq. Belə nəsə gedirsən belə santexnik işlərinə. Qarpuza kran taqır, heç belə görürlər. Kranlı qarpuz. Ay gəncə, ay gəncə. Bağladı, sən ondan da. Ay gəncə, ay gəncə. Bunlar krantı var, dürtmədiyi bir dənə qarpuz qalmışsa onu da elədilər. Qarpuzun şirəsini bunun içinə əlavə edirik. Aha. Bəli, indi isə bunu biraz biraz da dada gətirməsi üçün şəkər tozu əlavə edirik. 2 qaşıq bəsdir. 2 qaşıq şəkər tozu. Bəli, yerə yaz, sonra beynimə yazıram, beynimə yazıram, beynimə. Biraz qarışdıraq ki. Qarışdırırıq bunu qəşəng. Sənin yaddaşın var, beynimə yazıram deyirsən. Yaddaşın var. Da hara yazım da, yazıram da. Ondan sonra əvvəlcədən qurutduğumuz nanə yarpaqlarını da. Nanə yarpaqlarını da tökürük daha belə təravətli olsun deyə. Aha. Nana deməli, qarpızın içindən sonra şəkər tozu, ondan sonra nana. Sonra bir limon, yarı limon da bəs eləyər. Biraz daha belə kəmşirin bir dada gətirsin deyə doğrayıb. İki ya da üç dilim bəs eləyər. Biz daha da biraz maraqlı olsun deyə 4 eləyirik. İndi isə gəldik əsas məsələyə usta. Bu kokteyli daha da möhtəşəm hala gətirmək üçün təbii ki də biz Rio kokteyllərindən istifadə edirik. Əla. Bundan. Mən istəyirəm bəli bundan əlavə eləyim. Bəlkə 2 dənə əlavə eləyim. 2 dənə elə. Onda usta onu da sən süz. Şokolad kimi. Rio. Usta bəlkə buzları da sən əlavə edəsən. Sən böyüsən, yol böyüyündür. Buyur. Ye. Qoy onu da Firuz usta, buyur, usta əlavə eləsin. Buzdan bəh. Yine sən elə həyəcanlandıram. Birinci dəfə də belə möhtəşəm işə buz əlavə eləyirəm. Bəh. Haydi. Bəh. Haydi. Bəh. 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 Bəh.
Usta, indi isə dada bilərik. Dada bilərik. Bəli, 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 bəli. Birinci mən, birinci mən. Qoy birinci. Qoy birinci. Ay, da qoy. Mən səndən böyüyəm. Yəni birinci mənimdə baxım. Ay, gəl, ay, gəl. Bundan bir dəfə də eləyərsiz bizim üçün. Hə, bəs. Bəs, buna da qalsın. Bəs də. Buna da qalsın. Bir dəqiqə usta, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bəh, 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 bəh. Ne güzel bir şey oldu bu. İnsanlar yanırmış da gülsünden. Ne güzeldi sen. Çok iyi. Çok ağla. Çok ağla. Ama tabii ki biz eləsəydi daha farklı dadı olardı. Bəli, mən, mənə də elə gəlir. Ala. Elə onda bu şərəfə bir tuş. Mən sən nə deyim, mən sən nə deyim? Nə qədər deyim mən sənə? Mən sənin xalan olsaydım, bundan çoxdan boşanmışdım. Mən sən xalan olsaydım. Sən mən niyə xalam olasan? Olsaydım deyirəm də. Lazım deyil, olma mənim xalam. Kimə heç lazım da deyil, sən xalan olma. Ha, ölmüşdüm elə sən xalan olmaqsın. Usta, sərin nədir? Əla. İndi isə məncə vaxtı, gedək yeməklərimizi gətirək. Doğrudan, yadına düşmüşdü. Bəli, bəli. Gedək. Gedək, gedək. Gəl, gedək. Tamaşaçılar bizdən yeməkləri gözləyir. Tamaşadır, tamaşa. Nətər oldu ya, belə şey ol ha. Mənə bax, biz burada bastırdıq da, bu başqa bir yerdə bastırdım, amma mən deyim, gedib biz ələtdə bastırsaydıq, gəlib verişimizi burada çəksəydik, o başqa məsələ. Elə bu ərazidə bastırdıq da. Bildim də, bu ərazinin o tərəfi də var, bu tərəfi də var, o tərəfi də var. Sən tərpistib məni, bilmədim hansı kölün arasında gürdün. Əki, mən sənə demədim ki, orada işarə qoyacaqmasın. O bir də tonqal yandırdıq, nətər oldu yox. Yoxdur, buralarda tonqal yoxdur, bəyədim gəzmədiyimiz yer qalmayıb. Mənə bax, ey. Mənə bax, bura nəsə biraz yanıq yeri oxşuyur. Qaz baxım. Yanan, mənə bax. Yanan yeri oxşuyur bura. Eşdisən məni. Gəl görün, gələn var. Mənə bax. Mənə bax. Söz deyirəm sənə. Əşi, sən zəmin ona bu yəni elə. İnteres bir görürsən, mən deyirəm. Ha, elə mən bilə. Qorxma, mənəm qorxma. Mənə bax. Sənə bir dənə şey danışım. Biz o vaxtı babamızı bastıranda. Ay, deyən sən zanım, deyən qaranlıqda bu nə söhbət edirsən? Nə olur? Babamızı bastıranda. Rəhmətliklərdən danışma da. Kimdən danışma, səndən danışım. Rəhmətlik nədir? Qumda bastıranda, dənizdə qumda bastıranda. Hə, dənizdə qumda bastıranda. Dənizdə qumda bastıranda. O heysə. Babamızı itirdik. Düz 15 gün kişini harda bastırmışıq tapa bilmədik. Bütün nəsil, biblərim gəldi, xanalarım gəldi, daylarım gəldi, əmim uşaqları, xanım uşaqları. Kişini harda bastırmışıq bilinmədi. Ha, nətər oldu baba? 15 gündən sonra özü gəldi. Ha, indi nə deyirsən, 15 gündən sonra bu toyuq özü gələcək? Toyuqdur da. Sən canın. Canlıdır da. Lal ol, lal ol, lal ol. Onda qaz. Deyirəm, burada öl də. Burada öl. Burada nəsə? Onu hara qoyduq, itirdik, hara basırdıq, itirdik. Gəl, gəl bir dənə. Hara, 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 neyəyək? Bir dənə gəl, burada baxaq. O, bundan sonra. Oyna gel. Bəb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 ə
Hadi. Hece bu eti tapak göre bu toyuğa arda basır. Sen boşlu boşlu kazırsan. Burada öldü. Bağıraydı da arda basırdı. Başka yeriydi. Uzaklar. Gel gidelim orada diye çeşitsen. Diye ki bizim tavuğumuzun pişmeyle 12 saat var. Neyse diye de bahane diye. 12 saatte tavuk pişer. 12 saatte tavuk pişer. Dinen koza tavuktu, derisi kalındı. Yoktu, daha yoktu. Ne ineyim? Ne ineyim? Tavuğu burada da sıkmadı. Akşamda yedi diye ki, bunun üstü sönmüştü, ot sönmüştü. Tezden alıştırdık, o şey birazdan pişecek. Yani diye ki asfalt çekirdiler, de biz o araziye girmedik. Bana bak, benim işlediğim aşbaz ama. Böyle aşbaz olar. Sen gerek Slesser olaydın.
Niye sen sorsan başla? Her defa onun yanında beni pis vaziyete koyuyorsun. 100% sen kaydandan sonra gidip onu tezden kazıp nerede ben bastırmıştım diyene götürüp başka yerde bastırırım sen. Ben, sen bilirsen ki ben korkudan, karanlıktan gezer söyle çıkan adam da öyle. Sen zannettin. Nereden getirdin sen? Ona pi geldi, gaz da oraya ne yapardı? Sen bastırdığın yeri tapa bilmedin. Yakşı da işitmesin ha. Usta nasıl olur? Yok yok, her şey yakşıdır. Ne yakşıdır? Yakşıdır. Her şey yakşıdır. Yakşıdır. Biz yakşıdır da orada öyle bir şey fikir vermemişik. Ot eriyip tezden kaladı koyunsun. Yok, o ben deyim. Biz, o ben deyim de. Deme. Biz bastırmıştık her bir torpağda. Biz gelmişik oradan asfalt çekipler. Kalıp asfaltın altında. Bilmiyorlar da olabilir. Buraları kırılırlar. Kalıp orada. Ev yoktu. Ben yemeğimi atıyorum. Biz gelen hafta çünkü bir işin de sonudur. Gel indi bakak göre bu aşbaz Zahir Usta neyineyim. Göre de bu gençler göre gençler. As göre ne var burada. Ne oldu? Bak da oraya bak da. Bu ne ya? İyi öldürdüm beni. Zahmet olsa. Vay. Sen bundan pişirebilirdin he? Sen bundan ilebilirdin he? Yalından toyuku da 3 güne koydum. Yok yok usta o. He yok. Bilir özü bilir. Yaşlı başlı adamdır bilir. Vay. Çok tatlıdır çok. Bir damız ondan bana versin, ben bir tez şişenem. Gel de, bir bakın ben tez şişenem biraz. Bence biz toyuğu da ayaklarmayak. Usta, yakışsan usta. Ay usta. Bak. Tamaşasıları biraz bağışlasın, üzeri yasabilirsin. O kadar tatlıdır ki ben özümüzü saklayan biri. Yaxşıdır, sənin gələcəyin hələ qabaqdadır, daha da yaxşı ola bilərdi. Mən sevinirəm ki, mən sizin kimi dahi ustalar mənə belə bir qiymət verir. Təşəkkür edirəm. Çox sağ ol. Mən bir şey də qeyd etmək istəyirəm usta. Evdə bunu ev şəraitində eləyəndə yanında yaxşı aş süzmək olar. Bu aş deyiləndə də mən miyadın tamaşı düyülərini tövsiyə eləyirəm. Bizim miyadın tamaşa düyüləri. Bu düğüləri uşaqdan böyüyə kimi hamı tanıyır. Ta-ta-ta-ta tamaşadır, tamaşa. Doğrudan da çox ləzzətli, çox dadlıdır tamaşa düğüləri. Sən üzərində işlə, sən gələcəkdə çox yaxşı aşbaz olacaqsan. Ya bunun kimi yox. Sən nə bax, sən nə bax, yaxşı aşbaz olacaqsan. Sən nə bax, oldun ki, sən gedib bastırdığı tava bilmirsən. Sən qoydun onu oraya. Nə zaman qoydum? Mən qoyduğum yeri yaxşı. Gel axtara. Gel axtara. Patmasın ya. Sən məndən sonra yetmişsən ora. Dizbay. Mən qarandıdan qorxuram. Bir gün restoranların birində toydayam. Afsiyantı çağırdım ki, bizə qəşəng bir meyvə hazırla. Mən də biraz meyvə yeyəm. Afsiyant meyvəni gətirdi. Meyvəni gördüm, iştahım küsdü. O aşbaz onu elə doğramışdı, elə vəziyyətdə meyvə vermişdi ki, doğrudan da iştahım küsdü. Mən də dişimin dibindən çıxana dedim o aşbaz üçün. Dedim, gedin ona deyin bunu. Bunu elə demişdim, birdən-birə bilmədim nə oldu, nə baş verdi, gözlərim qaraldı. Bir də gördüm ki, qaranlıq bir tuneldəyəm, nəsə, tunellə gedirəm. Mən bir gün toyların birində aşbazam, mənə meyvə istəmişdilər, meyvəni də göndərdim. Gördüm, afsiyat qaça-qaça gəlir ki, meyvə verdiyin adam səni söydü. Mən də tərs adam, götürdüm podlusu, getdim, çatan kimi çırptım təpəsindən, dəyən kimi ürəyə getdi.
Böyle bir şey hadise olmuştu. O düştü benim yadıma. Haradasa bir iki ilin, il yarımın söhbetidir. Sen ne gelsen burada? İki il. Görsen müsahibe veririm ben burada. Ben özür istedim hamıdan, müsahibine koşuldum. Özür istedim sana. Ne istiyorsan? Oradan evvel eşittim. İki yıl olar da o mesele olup ha? İl yarım iki yılın söhbetidir. Aaa. Fevral ayındaydı o toy. Fevralın. Çerkez'in kızının toyunda. Çerkez'in kızının toyunda. Bostan Şadlık evinde. Aysa o. Aha. Orada olur. Akşam haradasa böyle toyun o maroşuna verilen hissesi. 11'in yarısı 11. Ne şimdi sen? Ben daha bunu nese vakti gezdim. Kimi gezdin sen? Hiç ne. Ne oldu? İstirem seni bir karanlık tünele yollayayım. O ne demek? Sen dün beni iki gün kör eylemsin. Başımda ne vurmayayım? İki gün sana göre kör eylemsin. Başımda vurum. Gel. Karımın dumanı sen. Ateşimle olayım. Al beni buralarda. Şimdi gör sen başımda oynasın. Sana göre üç gün kör kalmayacağım ben. Sponsor Rio kokteylleri. Sponsorlar Obamarketler şebekesi. Milli Dad Xəmir Məhsulları təqdim etdi.